adi mədəniyyət nümunəsi Keşikçidağ mağaralar kompleksinin ərazisindəki ikinci qazıntı sahəsindən və 130 cm dərinlikdən tapılmışdır. Son tunç dövrünə aid edilir. Qonur rəngli, xeyrət tipli, orta ölçülüdür. Qeyri-üzvü və bitki qatışıqlı gildən hazırlanmışdır. Təsərrüfatda, məişətdə istifadə edildiyi və içərisində şərab, su saxlanıldığı güman olunur. Dar ağızlı şar gövdəlidir. Ağız kənarı xaricə qatlanmışdır. Qıf şəkildidir. Xaricdən onu qoşa qabarıq xətlər əhatələyir. Səthi anqoplanaraq cilalanmışdır. Keşikçidağın doluz qablar üzərindəki təsvirlər əsasən insan, heyvan, ilan, quş rəsimlərində, əkinçilik, ovçuluq, bağçılıq və maldarlıqla bağlı səhnələrdən, qabların üzərindəki işarə və damğalardan ibarətdir. Gördüyümüz bu küpün üzərində cızma, döymə üsulu ilə həkk olunan təsvirlər vardır ki, həmin təsvirlər o dövr insanlarının həyat və dünya görüşünü əks etdirir. Qablar üzərindəki bu təsvirlərin bir çoxu, hələ tunç dövründən başlayaraq Azərbaycanda yayılmış qayaüstü təsvirlərlə uyğunluq təşkil edir və onların davamı sayılır.